Salam əziz izləyicilərimiz, xoş gördük, hər vaxtınız xeyir olsun. Masazırda şəhərdən gələndə Xırdalan Kuruğundan Masazıra gələndə keçid var. Keçidlə bu evin məsafəsi 100 metrədir. Evimiz tam olaraq yaşayış evidir. Keçək evimizlə tanış olaraq əziz izləyicilərimiz, onu da qeyd edeyim ki, tam olaraq yaşayış evidir. Qoşa kubik, başının kəməri, yəni ay burası, cüt burası tək evlərdən deyil. Bir 10-15 daşın üstündə kürsülü evdir. 6 qarajlılardan ev ancaq qəşəng böyük evdir. Demək, həyətdə nə var? Suyu, qazı, işığı daima. Əlavə çəni, kombisi. Burada göstərim sizə. Əlavə kilənətsəndir, kombi sistemidir. Yəni hər bir yaşayışın şəraiti var. Kanalizasiyasıdır, suyu daima, qazı, işığı, hər bir şeyi. Yəni istəsəz buranı da əldamı kimi otaq eləyə bilərsiniz. Buradan polun alt hissəsindən sklavatıza da hamısı vurulub, isti, soyuq. Yəni tam olaraq yaşayış evidir. Burada da bir tane hamam otağı var. Yine evin altında burada. Böyle bir boy vermir, boydan hündürdür. Burada da böyle bir yüngül otaq düzəldilər, iş otağı üçün. İş otağı olub. Evimiz olarak onu da qeyd edeyim əziz izləyicilərimiz. Demək, yolla məsafəsi 100 metr, maksimum 100 metrdir. Əsas yolla məsafəsi Bakı-Sumqayıt yolu ilə məsafəsi 100 metrədir. İndi o çıxıb balkondan göstərərəm sizə məsafəni. Demək 10 daşın üstündə 6 qarajlı 100 kvadrata yaxın evdir. Bax əziz izləyicilər, buradan göstərərəm sizə. Görürsünüz keçidi. Bu şəhərdən gələndə Xırdalanda Azə City Market var, onun arxasında. Yolla məsafəsi və o keçidlə məsafəsi 100 metrədir. Evimizin kondisioneri də qalır. Demək, evimizi, bu girəcəkdir evimizin. Sağ tərəfdə belə bir geniş zal var. Pəncərəsi də öz həyətinə baxır. Belə geniş, qəşəng bir zalı var. Yəni bu evə gir yaşada, ikinci bir şeyə əlini vurma ki, mən nəsə çəkim burada, eləyim, düzəldim. Tam olaraq evimiz hazırdır. Sol tərəfdə bu belə bir kuxnadır. Yenə də kuxnamızın pəncərəsi də öz həyətinə baxır. Tam olaraq yaşayış evidir. Burada da bir belə geniş otağımız var. Pəncərələrin qabağında bir dənə olsun belə nəsə zabor, maniyə kəsmir. Ev ola bilsin ki, biraz hazır vəziyyətdə deyil, üzrə hesab eləyin. Yəni ev sahibi evdən çıxıb, yəni satdığa qoyub deyə, yəni ev ola bilsin biraz töküntülüdür. Bu da bir otağıdır. Radiatorlarına qədər hər bir şeyi yerində. Burada da bizim belə geniş hamam otağı. Onu da qeyd edelim ki, əziz izləyicilərimiz, evimiz 2 sotun içindədir. Tam olaraq 2 sotun içindədir. Evimiz tam kupçalıdır. Yəni kupça alınar yox, tam kupçalıdır. Həm evin çıxarışı, həm evin tex pasportu. Hər ikisi qaydasındadır. Evimizin
qiyməti 90 min manatdan satışa çıxır. Yenə də qeyd edeyim, yeri çox yaxın yerdədir. Şəhərdən gələndə Azaz City Marketin arxasında keçidlə, əsas yolla məsafəsi 100 metrə. Yəni buradan düşdünüz, buradan aşağı Araz Marketə də düşə bilərsiniz, Kurqada düşə bilərsiniz. Yəni yolla məsafəsi çox yaxındır. Bütün marşrutlar da işləyir, Bakı Sumqayıt marşrutları. İstənilən bir yerə də gedir. Belə də bir qapıdan girdiniz, belə də bir həyəti var. Gəlir buradan düz keçir qaraja. Onu da qeyd edeyim ki, əziz izləyicilər, kanalımıza abunə olmağı unutmayın. Hər dəfə belə gözəl, qəşəng şəxsi evlər çıxanda siz baxıb görə bilərsiniz. Sağ olun, var olun, Allaha əmanət olun.